Bugünlərdə bir Rusiyanın Azərbaycandakı səfirinin Mikhail Yevdokimovun bir açıqlaması müsahibəsi demək müsahibəsi oldu. Orada izah edirdi ki, indi tərəflər arasında Moskva ilə Bakı arasında sülh məramlarının növbəti görüşü razılaşdırılır və onu da deyirdi ki, antiterror əməliyyatından sonra həmin sülh məramlar bölgədə Qarabağda konkret olaraq binaları, mədəniyyət obyektlərini mühafizə edirlər. Və bundan sonra təbii ki, hamı Azərbaycanın cavabını gözləyirdi və bugünlərdə bugün məhz Azərbaycan tərəfi Xarici İşlər Nazirliyi açıqlama verib ki, 2025-ci ilə kimi yekunlaşma, daha doğrusu 2025-də sülh məramlarına Azərbaycanda missiyası yekunlaşır, yekunlaşmalıdır. Amma eyni zamanda dalınca başqa bir fikir də gəlir. Bu açıqlamanı siz necə dəyərləndirirsiniz? Çox rüsvayçı açıqlamadır. O Rusiya rəsmilərinin verdiyi son günlər açıqlamalara qətiyyən cavab yoxdur burada. Bilirsiniz, Rusiya rəsmilərinin son günlərdə ard-arda verdiyi açıqlamalar Azərbaycanın dövlət suverenliyini təhdid edir. Rəsmən aşağılayırlar dövlət olaraq bizi. Bax, bu Azərbaycandakı səfirdən əvvəl hələ Rusiya Xarici İşlər Nazirinin müavini danışmışdı. Deməli, Rusiya Teleqraf Agentliyinə verdiyi müsahibədə nə deyirdi? Demək, Qarabağdan köçmüş etnik ermənilərə müraciət edir ki, Rusiya sizin təhlükəsizliyinizi təmin edəcək. Biz sülməramlar orada elə belə qalmamışıq. Siz gəlin Qarabağa, biz sizin təhlükəsizliyinizi təmin edəcək. O kim olur? Ona kim bu səlahiyyəti verib? Azərbaycanın ərazisində kiminsə hüquqları təmin olunmalıdırsa, konkret olaraq Qarabağdan köçmüş erməni əhalini, bunu Azərbaycan dövləti bu təminatı verməlidir. O hansı səlahiyyətlə bizim başımızın üstündən erməni əhaliyə təminatlar verir? Onun belə bir səlahiyyəti yoxdur. Bu, Azərbaycanın birbaşa daxili işlərinə qarışmaq idi. Ona görə də, belə deyək, özünə hörmət eləyən hökumət ona mütləq cavab verməli idi. Ardı da var. Yaxşı, bu demək, həmin o Xarici İşlər Nazirinin müavini deyir ki, bizim orada deyir o sülməramlılar canları bahasına, nə canları bahasınıymış bu? Neyiniblər? Onlarla vuruşan olub. Sadəcə bir anlaşılmazlıq nəticəsində yersiz yerə oturmuşduz orada. Hə, bir maşına demək atəşə tutulub döyüşün gedişində əskərləriniz həyatını itirib. Amma bu görün necə təqdim edir? Deyir ki, bizim sülməramlılar olmasaydı orada, Qarabağdan erməni əhali elə dinc şəkildə çıxa bilməzdi. Bu birbaşa Azərbaycan hakimiyyətinə rəsmən, bax İlham Əliyevin hökumətinə ittihamdır. Necə susub durublar bunun qabağında? Deyir ki, güya onlar olmasaymış Azərbaycan hakimiyyəti, Azərbaycanın bu şərəfli ordusu o dinc əhalini oradan salamat buraxmazmış. Bunu deyir adam. Xarici İşlər Nazirinin müavini səviyyəsində deyir ki, siz bizə minnətdar olun ki, biz sizi qoruyub oradan salamat çıxartdıq. Yoxsa siz oradan salamat çıxa bilməzdiniz. Buna Azərbaycan hakimiyyətinin cavabı budur. Hələ indi keçək səfirin dediyinə. Səfir nə deyir? Səfir deyir ki, deməli, bundan sonra da biz müzakirələr aparırıq. Orada sülməramların qalmağı məsələsini Azərbaycanla danışırıq. Və bugün biz Qarabağda patrul xidməti həyata keçirdirik. Nə səlahiyyətlə? Kim verib o səlahiyyət sənə? Qarabağda patrul xidməti həyata keçirdirik və binaları qoruyuruq. Və binaları, mədəniyyət abidələrini qoruyuruq. Görün, hansı həssas nöqtəyə toxunur. Deməli, biz güya erməni mədəniyyətini oradan silmək istəyirik. Bunu İlham Əliyevin hökumətinə deyirlər, müttəfiqləri. Bunlar da özlərinə eşitməzliyə vururlar. Güya ki, bunlar eşitmirlər, oxumurlar, görmürlər. Qorxu belə şeydir. Buna cavab vermir. Bəli, qorxudan. Və bir yerdədirlər, həm fikirdirlər. Çünki dünya demokratiyasına qarşı bir yerdə cəhbə açıblar. Ona görə də xırda şeydir bu. Bunlar belədirlər. Bunlar prinsip etibarilə hesab edirlər ki, əsas məsələ regiona demokratiyanı buraxmamaqda Rusiya ilə müttəfiqliyidir. Biz aşağılayırlar, aşağılasınlar da. Belə bir şey yoxdur. Onlar bu cür yanaşırlar. Görün, Azərbaycanda xidmət eləyən Rusiya səfiri deyir ki, biz Qarabağdakı milli mədəni tarixi abidələri, binaları qoruyuruq. Sənin nə səlahiyyətin var? Və sən, bir də üzr istəyirəm, sən deməli demək istəyirsən ki, sən olmasan Azərbaycan dövləti, Azərbaycan ordusu oradakı binaları dağıdacaq, oradakı milli mədəni tarixi abidələri söküb atacaq. Bunu deyir bu adam. Ona görə də hesab edirəm ki, indi Nazirliyin açıqlamasına konkret qiymət verirəm. Onu bütün bunlardan sonra susmuşdular, kəşk elə susardılar. İndi dedikləri nədir? Yox, orada minalanmış əraziləri biz məsləhətləşirik. İki min adamla məsləhətləşirsən sən orada. Minalanmış ərazi təmizləyir, Rusiyanın sülh məramlısı burada. Minalanmış ərazini bizim ordumuz təmizləyir.
göstərdilər ki, hardasa Rusiyanın Sülhəramlı adı ilə burada olan o 2000 nəfəri mina təmizləyir. Bunun hamısı bilirsiniz necədir? Şahnaz xanım deyirlər ki, yalancının yaddaşı olmaz. Baxın, əvvəl-əvvəl Qarabağdan ermənilər gedəndən sonra, demək, hökumət dedi ki, burada hansısa silahlı terrorçular qalıb meşələrdə. Yadınızda da biz də görür diyoruz. Payız aylarında bəli, birinci açıqlama bu idi ki, güya hansısa daşın altında bir erməni terrorçusu gizlənib. Onu kosmik dövlət olan Azərbaycan görə bilmir. O terrorçunu, deməli Azərbaycanın bu puaları, sihaları görüb zərərsizləşdirə bilmir. Burada 2000 ordu saxlamaq lazımdır ki, daşın altında gizlənmiş bir ermənini tapsın. Tapılmadı. Məlum oldu ki, erməni əhali həqiqətən də çıxıb gedib. Hər halda burada qalanlar kimsəsizlərdir. Azərbaycan dövlətinə möhtac olanlardır. Daşın altından da heç kim çıxmadı. Neçə dəfə orada parad keçirilib, seçki keçirilib və s. və ilaxır. Deməli görürsünüz nə qədər yalan. Sonra nə çıxdı ortalığa? Bir-birindən gülüncəyə hamısı. Orada silahlar deməli erməni separatçı ordusu. Çox məhdud sayda keçirildi. Ancaq hərbi hissələr iştirak elədi. Bir də ölkə rəhbəri idi. Elədir. Amma bizim nəzarətimizdə də bölgə. Bizim nəzarətimizdə də orada kimsə kiməsə silah atıb. Mən o tezisi burada ifşa eləyirəm ki, güya orada silahlı ermənilər var idi. Məqsədim odur. Mən hələ aparatdan danışmıram. Məqsədim odur ki, yəni yalan idi o. Hani o terrorçu? Necə oldu ki, keçən ilin sentyabrından üzübəri o terrorçular tapılmadı heç yerdə, heç bir atəş açmadı. Deməli, yalan idi. İkinci yalan. Bəs oradan gedən separatçı ordu silahları təhvil verib. Yaxşı təhvil veribsə, bizə verib də o silahı. Niyə o silahın qarovunu çəkməlidir Rusiya ordusu? Biz o silahları yığırıq bir yerə, sonra da 2000 adam ona mühafizə təşkil edirik ki, kimə düşməsin, kimin əlindən qoruyursunuz o silahları? Yəni, Azərbaycana verilməsi. Gözləyirsiniz ki, qaytarasınız həmin adamları, təzədən bu silahları onlara verəsiniz və indi nə çıxdı? Yox, burada bilirsiniz, minalanmış ərazi var, biz məsləhətləşirik. Yaxşı, sənin əgər birincisi bu saat Azərbaycan minalardan təmizləmə üzrə ən təcrübəli dövlətlərdən biridir. Bu belə şeydir ki, bilirsiniz, praktikada qazandır. Nəzəriyyəsini hamı bilir. Amma bizim neçə milyon minalanmış ərazidən torpaq təmizləyirik. Bizim özümüzün təcrübəmiz var, bizim mütəxəssislər kimi desən öyrədər. Amma Allah tutaq ki, sənin ehtiyacın var Rus məsləhətçisinə 10 nəfər, 20 nəfər məsləhətçi saxla burada, ondan danış. 2000 nəfər, 300-400 zirehli texnikindən adam saxlamsan sən burada ki, mən mina üzrə məsləhətləşmə keçirdirəm, ayıb. Bunun hamısı Azərbaycan dövlətinin adından verilən qeyri-adekvat, dişsiz, qorxaq, yalan açıqlamalardır. Amma hökumət yönlü şərhçilər indiyə kimi israrla deyirdilər ki, noyabrda, 2025-ci ilin noyabrında sülhməramlılar ölkəni tərk edəcəklər. İndi bu son açıqlamanı necə dəyərləndirmək olar? Bu, həqiqətən ölkəni tərk edəcəklərmi, yoxsa sadəcə bir argument formalaşdırırlar? Şahnaz xanım, ölkəni əlbəttə tərk edəcəklər. Nə deyib tərk edəməyəcəklər? Sülhməramlı kimi 100% tərk eləməlidirlər də bunlar. 2025-ci ildə bu sazişin davam etməsi üçün 3 tərəf olmalıdır. Bu sazişin axı başqa tərəfi yoxdur axı. Paşinyan gedib imza qoyacaq ki, 25-ci ildən sonra da bu sülhməramlı mənə lazımdır. Mümkün deyil. Sülhməramlı adı altında həmin o qoşunun Azərbaycanda qalmağı mümkün deyil. İndi qalmağı qanunsuzdur. Hər gün qalmağı qanunsuzdur. Amma bu demək deyil ki, Azərbaycanın Rusiya pərəst hökuməti ilə Rusiyanın bu imperiya pərəst hökuməti öz aralarında danışıb hansısa bir model axtarmırlar ki, artıq başqa bir statusla 25-ci ildən sonra da Azərbaycanda Rusiya ordusu qalsın. O artıq sülhməramlı olmur ki, ona başqa bir status axtarıb tapa bilərlər. Ona görə də Azərbaycan cəmiyyəti bilməlidir ki, başımızın üzərində böyük bir təhlükə fırlanır. Yəni biz orada savaş bitib, separatçı qurum ləğv olunub, separatçı ordu tərk silah olub. Bununla məsələ bitib deyil təəssüf ki. Rusiya nə qədər buradadır? Rusiyanın silahlı qüvvələri nə qədər buradadır? Görürsünüz, bir-birindən absurd, yalan əsaslarla buradadır. Və Azərbaycan hakimiyyəti də onlarla iş birliyi içindədir. Bizim başımızın üzərindən təhlükə getməyib. Ona görə də Azərbaycan cəmiyyəti ayıq olmalıdır. İlk növbədə öz hökumətimizin üzərində nəzarət olmalıdır və bütövlükdə bu prosesdə xalq aktiv iştirak eləməlidir. Xalqın mövqeyi aydın ifadə olunmalıdır. Xalq nə edə bilər bu durumda? Necə etiraz eləməlidir? Bax, bir siyasi qüvvə olaraq siz nə edə bilərsiniz bundan bağlı? Nə etməyi planlaşdırırsınız? Çünki dünən bizim efirimizdə danışan Xalq Partiyasının sədri Pənah Hüseyn deyirdi ki, proseslər o yerə gedə bilər ki, hətta Qafqazda SSR-nin bərpasından danışmaq olar. Rahatca gəlib götürə bilərlər 3
Cənub, Qafqaz ölkəsində. Hətta proses bu yöndə də gedə bilər. Bilirsiniz, mən belə deyək də, o yöndə prosesin getməsini arzulayanlar var. Elə Bakıda da, təbii ki, daha çox Moskvada. O yöndə prosesin getməsini arzulayanlar var və o senariler də var. Görmüşsünüz, sonuncu, deməli, son müsahibəsində Vladimir Putin Tucker Carlson'a nə deyir? Açıq etiraf edir ki, SSR adlı Rusiya. Deməli, SSR'nin sərhədlərinə də iddia edir adam. Ona görə də burada çox açıq zaten şəkildə. Zaten SSR süqut eləyəndə də özünü SSR'nin varisi yalan eləmişdir. Elan eləmişdir və SSR'nin dağılmasını bəşəriyyətin ən böyük faciəsi saymışdı adam. Deməli, ən böyük 20-ci əsrin katastrofu elan eləmişdi SSR'nin dağılmağını. Yəni, bunu belə tərcüm eləyəndə, yəni bizim həmin Ermənistanın, Gürcistanın, Ukraynanın və digərlərinin azadlığa çıxmağını adam 20-ci əsrin ən böyük faciəsi adlandırıb. Və siz real hesab edirsiniz onun işğalını. Deməli, ona görə də onların belə bir şübhəsiz ki, var belə bir planları və mən hörmətli izləyicilərimizin yadına salmaq istəyirəm ki, bu Ukraynadakı işğal əməliyyatları ilk mərhələdə uğurla gedəndə orada SSR bayrağı ilə gedirdilər tanklar. Və tutduqları ərazilərə SSR bayrağı qaldırırdılar. Bunun özü də həmin o niyyətin legitimləşməsidir. Ona görə də mənim heç bir şübhəm yoxdur ki, belə bir arzu var. Amma mən bu arzunu real saymıram. Niyə görə real saymıram? Çünki dünya indi o vəziyyətdə deyil ki, Rusiyaya bu kart blanşı versin ki, təzədən deməli SSR kimi bu bərpa olunsun, bütün ətrafını işğal eləsin. Ukraynanı heç işğal eləyə bilməyəcək. Mən buna bax əminəm. Rusiya Ukraynanı işğal eləyə bilməyəcək. Ukrayna öz torpaqlarını qaytaracaq və Rusiya hərb maşını Ukraynada böyük məğlubiyyətə düçar olacaq. Ona görə də mən dönə-dönə, hörmətli izləyicilər xatırlayırlar, dönə-dönə son 2 ildə deyirəm ki, Azərbaycanın müstəqilliyinin taleyi, hətta demokratikləşməsinin də təəssüf ki, taleyi Rusiya-Ukrayna savaşında orada xeyri dərəcədə müəyyənləşir. Amma xüsusən bizim suverenliyimizə olan təhlükələr o savaşın taleyinə bağlıdır. Əgər birdən nəzəri cəhətdən, mən buna inanmıram ki, belə ola. Amma nəzəri cəhətdən, Allah eləməmiş, əgər Rusiya Ukraynanı işğal eləsə, indi siz dediniz, Pənah bəy deyib də ki, bu SSR-nin tərkibinə daxil eləmək kimi Cənubi Qafqazıda. Tamam elə ola bilər. Niyə də yox? Ukrayna kimi güclü dövlətə bunu eləsələr və nəzəri cəhətdən Qərb bunu səhlənkarcasına seyr eləsə, o zaman əlbəttə ki, eyni taleyi Cənubi Qafqazda yaşaya bilər, amma biz buna seyirçi qalıb oturub gözləməyəcəyik ki, başımızın üzərində SSR-nin bayrağı dalğalansın. Biz ona artıq Milli Azadlıq Hərəkatı kimi baxarıq və o situasiya tələb eləyənləri eləyərik. Bugün isə, mən onu real saymadığıma görə, bugün vəzifəmiz nədir bizim? Bugün vəzifəmiz ictimai rəy yaratmaqdır. İctimai rəy. Baxmayın ki, nə qədər avtoritar olur olsun Azərbaycan hakimiyyəti. Mən indi vaxt almamaq üçün çoxlu misallar çəkmirəm. Bizim hörmətli izləyicilərimiz hamısı məlumatlı adamlar. Bəli. Ona görə misal çəkmirəm. Ümumi şəkildə deyirəm ki, siz özünüz xatırlayırsınız ki, dəfələrlə ictimai rəyin bir mənalı tələb elədiyi məsələlərdə hökumət geri çəkilib. Deməli, ictimai rəy bir mənalı tələb eləməlidir ki, Rusiya ordusu Azərbaycanda qalmamalıdır. Heç bir bəhanə ilə. Nə mina təmizləməyə məsləhətini istəyirik, nə o separatçıların ordularına qaravulçuluq eləməklərini, mühafizəçilik eləməklərini istəyirik, nə o daşın altında gizlənmiş sizin gizlətdiyiniz o silahlı ermənini axtarmağını istəyirik. Çıxıb getsinlər ölkəmizdən. Bunu Azərbaycan cəmiyyəti hökumətdən tələb eləməlidir. Bir mənalı şəkildə. Bütün sorğularda, sosial şəbəkələrdə bunlara açıq ifadə olunmalıdır. Və əgər situasiya nə zamansa doğrudan da təhlükəli mərhəliyə keçərsə, o zaman hesab eləyirəm ki, baxmayaraq ki, ölkədə sərbəst toplaşma azadlığı imkanları filanlar da yoxdur. Amma dövlətin müstəqilliyinə yaranmış təhlükədən söhbət gedəndə biz o zaman SSR-nin tərkibində necə icazə almadan heç kimdən küçə və meydanları doldurmuşduq. İndi də Azərbaycanın müstəqilliyindən söhbət gedəndə Azərbaycan vətənpərvərləri hazır olmalılar ki, dövlət müstəqilliyini bütün vasitələrlə qorusunlar.